Mübarək canım sevgilim, təzə maşın almısan özünə. Hə, axır ki istədiyimə nail oldum. Halaldır mənim sevgilimə. Hə, lazım sənə belə bir şey deyəcəm. Aha, buyur. Maşını özüm aldım. iPhone 16-nı özüm aldım. Deməli, səyahətlərə özüm gedirəm. Qızlarla oturanda özüm hesab ödəyirəm. Hər şeyimi, hər məsrafımı özüm ödəyirəm. Sən mənim üçün nəyə lazımsan? Hə, bax. Qəşəng sualdır. Haqqıma girirsən. Haqqıma girirsən. Mən olmasam, sənə səhər tezdən kim sabahın xeyir yazar? Çox lazımlı bir şeydir. Bəli, tamamilə razıyam. Lazımlı bir şeydir. Məsələn, sən səhər işə gedirsən, ha, əhval-ruhiyyən yüksək. Sənin işdə qanığı kim qaraldacaq? Ha, sən. Ay, sağ ol. Mən olmasam kim qaraldacaq? Heç kim demək. Məsələn, keçən səfər sən istirahətə getdin Maldiv adalarına. Bir həftəlik getmişdin, düzdür? Amma kim səni 2 günə geri qaytardı? Sən çünki ağlamaq tutdu səni ki, həminə qayıt, orada başqa adamlar var, sən görəcəklər. Ay, sağ ol. Yəni necə mən lazımsız bir adam ola bilərəm sənin üçün? Gör həyatımda necə vacib bir rolum var mənim. Danışdıqca lap başa düşdüm ki, çox lazımsızsan sən mənim həyatımda. Bu da bir lazımlı bir şeydir. Sən bunu heçə sayma da, qurban sən. Maşınımdan. Nə qarım? Çıx maşınımdan. Heç olmasa 100 manat ver. Mən sənə keçən dəfə 100 manat vermişdin, hələ də qaytarmamısan. Çıx maşınımdan. Qaytarmamışam amma. Yox. Maşınımdan çıx. Ayrılırıq. Davay bas bayra.